Avqustun 6-sında günorta saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərib. Müdafiə Nazirliyindən Oxu24.com-a verilən məlumata görə hava hücumundan müdafiə bölmələri tərəfindən düşmənin növbəti puası dərhal aşkar olunaraq məhv edilib. Yaşasın Azərbaycan əskəri, yaşasın Azərbaycan dövləti. Videonu bəyənin, paylaşın və fikirlərinizi yazın.